Amma ötən gün məhz zəlzələnin fəsad törətdiyi bölgələrdə çəkiliş qrupumuz nəyi gördü, nəyi çəkdi? Baxırıq. Ən çox dağıntı Şamaxıda qeydə alınıb. Şəhərin müxtəlif ərazilərində fərdi yaşayış evlərində, yardımçı tikililərdə irili xırdalı çatlar və çökmələr baş verib. Axşam elə yatmışdıq 11 baş aliyyə. Bir də gördük ki, yer tərpənir. Belə bir hadisə biz rastlaşmamışıq heç vaxtı. Tövbədə evlər də ki, baxırsınız da görürsünüz də nə gündədir. Qavqaşıqlar sınıb, dağılıb, tökülüb, hər yer. Zəlzələ nəticəsində ən böyük ziyan dəymiş evlərdən biri də Salman Mümtaz küçəsində yerləşən Saray Eyvazovun məxsus 3 otaqlı yaşayış evidir. Gördüyünüz kimi evin bir hissəsi tamamilə uçub və yaşayış üçün yararsız vəziyyətdədir. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov da hadisə yerində mövcud vəziyyətlə tanış olub. 4 rayon üzrə 73 müraciət olmuşdu bizim 112 xəttinə. İçəridən və ya çöldən divarların uçması halları baş vermişdi ki, bunlar da ölkə başçısının tapşırığı ilə bizim komissiyalar, rayon icra hakimiyyətinin fövqəladə hallar komissiyasından birgə işləyəcəklər. Tək burada deyil, İsmaili, Ağsu rayonlarında da işləyəcəklər. Səhiyyə Nazirliyi zəlzələdən həyəcanlanan bir nəfərin dilinin tutulduğunu, bir nəfərin beyninə qansızlığını açıqlayıb. Şamaxı rayon mərkəzi xəstəxanası gücləndirilmiş iş rejimində çalışıb, 6 təcili tibbi yardım briqadası cəlb olunub işə. Və cəmi zəlzələ ilə əlaqəli 30 çağırış olub təcil tibbi yardıma. Təhsil Nazirliyindən isə bildirilib ki, zəlzələ nəticəsində İsmaili rayonunda 1, Şamaxıda isə 4 məktəbdə çatlar əmələ gəlib. Seysmoloji Xidmət Mərkəzinin açıqlamasına görə Şamaxı, İsmaili və Ağsu rayonlarında baş verən zəlzələdən sonra hiss edilməyən təkanların qeydə alınması davam edir. Azərbaycan ərazisi seysmik baxımdan aktiv zonada yerləşir və son təkanlar elə bizim aktiv bölgələrimizdən birində Şamaxı-İsmaili zonasında baş verir. Bütün dünyada olduğu kimi Azərbaycanda da yəni aktiv bölgələrdə müxtəlif vaxtlarda, müxtəlif güclərdə təkanlar, yəni hiss olunan, hiss olunmayan təkanlar qeyd oluna bilər. Zəlzələ ocağı sönənə qədər aftershocklar davam edir. Zəlzələnin sürüşmə sahələrinə təsirini öyrənmək məqsədi ilə Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Milli Geoloji Kəşfiyyat Xidmətinin mütəxəssislərindən ibarət işçi qrupu yaradılıb. Monitoring və müşahidələr aparmaq üçün işçi qrup rayonlara ezam olunub. Qeyd edək ki, zəlzələ yerli vaxtla saat 23:19-da Pirqulu stansiyasından 7 km cənubda Ağsu ərazisində qeydə alınıb. Yeraltı təkanlar episentrdə 5 bala, yaxın ətraf rayonlarda 4-3 bala qədər hiss olunub. Ardınca yerli vaxtla saat 23:31-də Pirqulu stansiyasından 11 km cənub-qərbdə İsmaili ərazisində yeraltı təkanlar qeydə alınıb. Zəlzələ episentrdə 6 bal, ətraf rayonlarda 5.3 bala qədər hiss olunub.